bari yüz bin tabip lokma gelse valla vermez bir koca ata yerin.
Gözünü gördüm ahular arasında durmuş o melek Süleyman mehrulem yer arasında ahu gözünü gördüm ahular arasında durmuş o melek Süleyman mehrulem arasında Şuna ilaçmış, termoner arasında
Thank you.
bana mövzu gəlirlər bu klarnet ifasıları. Cavan olsun, qozası olsun. Gəlirlər eyni mövzu, maşallah. Cahangir Cahangirovun repertuarından bizə yaratdılar Balaxanı kəndində. Ənvər Sadıqov, elə belə uşaq deyil abi. Böyük bəstəkarımız qarmon ifasımızdır. Elman Namazoğlu yoxdurlar. Allah buradadır. Dedilər bura Cahangir Cahangirovun kəndidir. Balaxanda olub bu toy. Kimin toyu da deyilmir, Vasifin oğlu toyu. Mən də pulu xərcləyib qurtarmamışam. Yəni Cahangir Cahangirov, İlqar sən məndən yaxşısan. Ata olub yaxşısan. Deyə Hacı Ramin Naşir, Hacı Hüseyin buradadır, Çingiz mənim oğluyum. Elə belə kənddə öyrdə, Balaxan kəndi ilə fəxr etmək olar. Balaxanlı sənətkarlarıdır, oturanlar da var. Elşən də bunu bir günə qazanmayıb. Atası Məmməd Rızayı deyirəm, Məmməd Rızayı. Elşən bunu bir günə qazanmayıb. Beynəl, sizə layiq böyük. Yəni, övladımız yaxşı yerdədir. Ən çox narahat olan qızın atası olur ki, İşləmir, dişi yoxdur, işi yoxdur, şükür Allaha, emin. Sənə də aiddir bu. Əmanətdir. Biraz yaşayırlar, sonra boşanma, önəmli, təzə bu not çıxır. Mən vanə kər, xarab elədim qanaş, cəhətdə bunu, Rus da olsun, başa salın ki, cəhətdə. Sən silist olursun, Azərbaycanı bitti. Eşən, emin şuvalanı sənə bir dənə hədiyə verir, nərd. Xaricəm, yaxınlaş buram. Elşən bunu sənə hədiyə versən, yaman nərdə oynayasın, nərdə haram oynayasın. Emin şuvalanı pul da qoyub, nərdə verir. Alqışdın zəhmət olmaz, Emin şuvalanı. Yaver şuvalanı, mənim böyük dostum olur. Dərk eylə, ey divanı. Yaxşı idaxın, nöşmü xarab edəsən. Başla, bir dəyək, narahat olun. Yoxar belə zəhmət olun. Böyük zəhməti var, meyxalasılar üçün, kənd üçün, zəhmət keçir insanlığı, bu buradaşı, bir kişi də maşallah aparmışam ona. Elşən Kərbəlayı, Elşən Məmməlizaoğlu. Bunu bir günə, bir aya, bir ilə qazanmaq olmur. Bizim böyük sənətkarımız, aktyorumuz, ziyalımız, Vali Kərimov gördüm. Hacı Ağamirza mənə dedi, inanma. O gün 1500 manat utdu ləzzet elədi mənə. Yəni bizim aktyorlarımız, adam var, Vüqar Əbdülov. Sənətkar var Azərbaycanda, sağlığında qiymətini alın. Məsələn, Əli Baba Məmmədov, Allah onu rəhmət eləsin. Allah onu qəni rəhmət eləsin. Çünki onun təsnifi ilə ordu şumladı Qarabağı, Xudayar təsnifi, sağlığında. Biraz o yanda deyəndə, söhbət elə bax. Demək, ola kim çağırır toya? Öz kəndi, burada at oynada bilməm. Vali Məlim, Vali Kərimov. Başıma dönərim səni. Qızıl vaxtınızdan anaribsiz, Sumqayıtdan Kürdaxanıya xoş gəlmişsiniz. Buna sözdən mənimdir, musiqisi İlqar Bahadır oldu. Vali Məlim, mən fürsətdən istifadə edirəm, xaiş edirəm. Mən də aktıyorum, amma sizdən sonra. Xaiş edirəm bu gözəl insanı, sənətkarımızı alqışda öyrəkdən. Rollarını peçat vurur. Adnan, bugün oğlanların toydu. Atasını baxır bizə, deyir ki, oğlum bunu qazanır. Bunu qazanmaq olmur, gəlir qazanırsan, gəlirsən toydu. Çox sağ olun, zəhmət çəkin. Mən fürsiyyətdən istifadə etmişsin, uşaqları təbrik edəsin, şanı təbrik edəsin. Çox sağ olun, İlham. Çox sağ olun ki, belə sakitlik, özünüz bərpa elədiniz. Minnətdaram hamınıza. Valla bu mikrofondur, söz deməkdir. Bunlar qulaq asmaq üçündür də. Qulaq asmayandan sonra ha danış, ha oxu. Bunlar vecə gəlmir. Mən bütün sizin şəxsinizdə bütün Kürdaxanlı cəmaatını salamlayıram və təbrik edirəm. Balaxanı yox, Kürdaxanı. Kürdaxanda toyda, amma bula Balaxanı, xobi. Mızıq qoymadan ayrı. Mən hamımızı təbrik edirəm. Çünki bizim üçün Balaxanı, Suraxanı, Kürdaxanı, Məştara, hamısı... Novxanı, Biləcəri, Bakı, Şəki, Qubaq, Xaçmaz, hamısı Azərbaycandır, hamısı da əziz doğmadır. Çünki bu sözləri biz gedib Qəbələdə də deyirik, Kürdəxanda da deyirik, Gəncədə də deyirik. Yəni, hamısı bizə əziz adamlardır, hamı. Amma mənə çox təəccübləndirən nədir? Mən toylara, məsələn, aparıcı kimi gedə bilmirəm, yaşım o yaşda öyrədə. Toylara dəvət olanda gedirəm. Amma
Belə toy mən çoxdan görməmişdim. Mən əvvəl gəldim bura, Ağa Mirzə sağ olsun, mənim qardaşım da Ağa Mirzə. Məni apardı, orada yemək yedik. Əvvəl oranı başa düşmədim. Dedim, bəs bu çalğı, musiqi harada? Bir də gördüm, çıxdıq, gəldik bura, gördüm, bu tamam başqa bir şeydir. Doğrudan da musiqi olan yerdə gərək ağız işləməsin də, qulaq asasan musiqiyə, gərək deyilənə, muğama, oxuyanlara, söz deyənlərə. Mənim çox xoşuma gəldi burada, çox. Sağ ol mənə Elşən, dəvət eləmişsən, gəldim heç olmasa. Bu variantı mən gördüm. Hə, çox gözəl, çox gözəldir. Çox gözəl, minnətdaram. Kaş hamının qapısında toy olsun. Sənin maşallah, bu uşağın kiçik toyudur da. Allah saxlasın, neçə yaş var? Saxlayaydın elə pasport almağı ilə bir yerə salaydın, nənəm, nə qıllarsın. Burada çox gözəl sənət adamları iştirak edirlər, başda ağa olmaqla. Vüqar mənim lab, uşaqlıq dostumdur. Vüqar həmi biz institutda bir yerdə işləmişik onunla, müəllim kimi. Həmi çox sevdiyim insanlardan biridir. Və Elşən zəng eləyəndə mənlə danışanda, birinci onu dedi ki, ağa da orada olacaq. Dedim, ağa olmasa da mən gələcəm. Amma ağa varsa deməli mən mütləq oradayam. Çox sağ olun, amillət. Mən sizə nə deyə bilərəm? Mən sizə ancaq xoşbaxtlıq arzu edirəm. Kürdaxanada həmişə toy olsun, bayram olsun, şadlıq olsun, şənlik olsun. Valla söz, mən aktyoram da bilirsiniz. Mən müəlliflərin sözlərini əzbərləyib deyirəm, amma söz sənətkarları, söz ustadları elə buradadırlar. Ağa başda olmaqla, İlhamın beləliyinə baxmayın, İlham maşallah dəryadır, Vüqar da öz yerində. Gözünüz aydın olsun, Allah mübarək eləsin. Bütün belə arzu eləyənlərin hamısına qismət olsun belə toylar. Sağ olun. Qarəm əlim, bunlar Balaxanlıdır, Cahangirovun kəndində. Toyu elə Kürdaxanlı, fərq etməz, elə eyni adamlardır. Mən sizə təşəkkür edirəm, istəyəm Hacı Ağa Mirzə də bir xeyir dua versin. Həqiqətən, al dostumun mikrofonu, düz deyirəm. Valla Balaxanlıdırlar, xobi. Xobi. Mən də salamlayıram bütün qonaqları, dostları, xoş gəlmişsiniz. Allahın salamı olsun sizə. Mən fəxr edirəm bu boyda sənətkarın yanındayam. Mənim qardaşımı alqışlayın. Çox mübarək olsun. Biz də birazdan bu təbrikləri canlı olaraq həyata keçirəcəyik. Amma mən təklif edirəm bu gözəl çıxışdan sonra qol qaldıraq Elşənə bir qəşəng qoç əli rəqs edək. Lap ağır-ağır. Vladi, pul mu verin? Pul mu verin? O gün masaldıydı. Bir düşo pul qazandı. Vüqar.
Bu meşhur Cahangir Cahangirov'un eseridir. Onun çoxlu eserleri var. Yenilmez Batalyon filminden, Fizuli Kantantası. Yani bunlar üstü olan beyağlar dediğim. Deyir cevabı o deyir ki verirsen ki, yani Balakhan toydu. Bir tane Cahangir Cahangirov'la Yenilmez Batalyon'u ifade edebilirsin birazdan. Dilimizden düşmez, belə deyim var. Bugünden sabaha yoktur itibar. Üzümüze daim gülmür ruzigar. Atalar toyları geciktirmeyin, lap geciktirme bu. Peygamberimiz buyurub ki, uşaqlarımıza yaxşı ad koyun. Onları el mürgedi. Xoş o kəsin halına ki, onun yaxşı ailesi var. Xoş onun kəsin halına ki, onun yaxşı övladı var. Xoş o kəsin halına ki, onun yaxşı qonşusu var. Lan bu şərtdir. Xoş o kəsin halına ki, öz vətənində yaşayır. Bana mesela Hollandiyadan Balakhanlar görmüşəm. Fransa'da toyda olanda Balakhan'da klarnet çalan gelmişti, adı Mehmandu geldi. Elbette ben Fransa'dayım toyda. İsveç Sumgayt'du, Kobus'tan da Almanya. Bak böyle bir yerdeydi. Mehman geldi. Mehmandu. El Hazı Aleyder orada, Nadir orada, Üreyla burada. Bunlar Balakhan'ın senetkarları var. Balaban'dı. Balaban soru ifade etti. Balaban'ı beyağından ifade etti. Fransa'da ya buraya. Xülasa. Eşe, ben seni təbrik edirəm. Burada qeyri adı toydu. Çünkü toy var cahanda. Anca düşürlər oynayır, rəqs edirlər. O kadar toylar görür. Ne olsa cavansa. Aydın əmin Allah salamat eləsin. Kəndin aksaqqalı. Canda sən bizə böyük hörmətin var. Niyə? Sən Aydın əmin hörmətin. Mən onun hörmətini saxlayıram. Çünkü kəndin aksaqqalı. Uşaqla uşaq. Toyda qocalır o kişi. Belədir. Çətindir uşağı yola vermeye böyük. Evvel çubuğla vururlar. Şimdi kim uşağı vurarsın çubuğu? Böyle mi? Hacı Mirza, ne bak? Rengarı, maraqlı, muğamlı, musiqili, toy məclisini şen keçirən nəğmə və sazdır. Ağahan Abdullayevin en yaxşı tələbəsidir bu tərlan. Sağ ol ayıcı, sağ ol. SMS göndərilib, o cavab edici indi. Dər ki, sizə biri elmi, muğamatı həmişə, məmdən dəxi həzz almasa zil qədrim, əziz dostlar. Yatanda, yol gedəndə, avtobusda, toyda, nişanda Allah şəhidlərimizi rəhmət eləsin. Allah olan valideynlərə səbr versin. Bir dənə xahiş edirəm, Əlbaba Məmmədovun Xudayar təslimini ifa eləyəsin. O inşallah bir əzan oxuyur. Bu da Əlbaba Məmmədovun. Ara indi. Ara indi. İndi. Uşaqlar indi istəyirlər. Kişilər boynumuza böyük haqq qoyurlar, minnət qoyurlar. Dumanlı dağlara başımda durdum, dumandan özüme bir xime qurdum. Dumanlı dağlara başımda durdum, dumandan özüme bir xime qurdum. Keçdi xəyalımda öz gözəl yurdum, dumanlar başımda duman görünür. Thank you.
Şuvay ey bəxtəvərin bəxtəvəri Yurduğun qoynunu Ey seydala qucmuş xəzərin Yurduğun qoynunu Ey seydala qucmuş xəzərin Ey mümkün olsaydı qucaqlardım Öpərdim Xəzərin Xəzərin Uzaq uzaq əllərdə Adım varımanın var Uzaq uzaq əllərdə Adım varımanın var Dastanlara sığmayan Şöhrətin var şanın var Dastanlara sığmayan Şöhrətin var şanın var Qəhrəmanlar içində Neçə qəhrəmanın Qəhrəmanım var Cavanşirəm, babəyəm, nəbiyəm, köroğlu Ya, ya, ya Azərbaycan oğluyam Azərbaycan oğluyam Cavanşirəm, babəyəm, nəbiyəm, köroğlu
adım var, ünvanım var. Dastanlara sığmayan şöhretim var, şanım var. Uzak uzak ellerde adım var, ünvanım var. Dastanlara sığmayan şöhretim var, şanım var. Kahramanlar içinde bize kahramanım var. Neşe kahramanım var. Ey Cavan Şirin Babaya Nebi Şoroğlu ya ya. Azerbaycan oğlu ya, Azerbaycan oğlu ya. Cavan Şirin Babaya Nebi Şoroğlu ya ya. Azerbaycan oğlu ya, Azerbaycan oğlu ya, Azerbaycan oğlu ya. Ama ya adamım. Türkan kəndinin qiymətli sənətkarıdır. Hər adamın öz yeri, hər yerin öz adamı. Bu vaxt məhduddur. Hərdəm cəmaat deyir ki, gedək biraz vaxtımızı öldürək. Vaxt öldürmək üçün deyil, əziz dostlar. Vaxt ibadət üçündür, vaxt qazanc üçündür, vaxt yatmaq üçündür. Allah ayrı. 8 saat ibadət elə, Quran oxu, namaz qıl, qəza namazlar qıl. Bir dən bir qalqa bağla başıma. Qəza namazları o qədər var ki, örgən, elm örgən, bilmirəm işləmir indi. 8 saat qazanc. Allah tənbəllər xoşlamır. Zəhləsi də alınacaq tənbəllərdən. Bu deyə Elşan gözəl tənbəllə gələməyib, gedib gəliblər. 8 saat yat. Elçin zəka görməyəmə çox şadam. Deyirlər, tələsirsiniz. Quranda Allah deyir ki, insan tələskən. Hamı tələsir evə. Bir yeməklər ki var. Nə bizim mətbəximizdən var, nə insanlarımızdan. Əlbaba əmi yazıb, mənim böyük dostum. O yazıb bunu, Xudayar təsdiq. Xudayar oxuyan duyur, Tərlan kimi. Amma orada qılcım yaratdı. Polat Əşimov, Mübariz İbrahimov, bunlar bizim gənclərə qılcım yaratdılar və gənclər durdular şumlarla. Mənə sual verir, meyxanası, adını demirəm orada. Birdən pulzal gör. İnsan bunu niyə taxma? Oğlum döyüşüb orada, şuşanı alıb. Mən taxmalıyam da bunu. İndi oğlum sağ qalıb, mən sevinmirəm. Bir dənə dua elədim, iki rükən namazlığım ilahi. Bir dənə qələbə çalar, uşaq nə itkin düşdü, nə də əsir. Sağ salamat gəldim, mən taxmalıyam da bunu. Qarabağ Azərbaycan deyil, mən şükür Allaha. 12 manat ver, gəl Şuşaya gəl. 6 manat ver, gəl Ağdama gəl. Bunu kim gəl? Bizə heç qorxu Azərbaycan ordusuna ver, alqışlı ordumuzu. Laçın bizdən, Şuşa bizdən. Mən bu yaxınlardan. Görüş şablonunda toydaydım. Can, bu da alqışlı bu qazilərimizi, bunların döyüşçülərimizi bax. Bunların hesabını yaşırıq. Can. Bunlar üzümüzə ağır edilər. Hamısını öpürəm ki, avtomat saxlayıb. Allahın da olsun, tanımıram oğlanı. Demək deyir ki, ortadan çıxdım, orta aradı, 94-də doğulub, bilmir. Deyir, ortadan çıxdım, yorulmuşdum, əskərdir bu. Deyir ki, bir dənə bıçağım vardı, o da ağırlıq edirdi mənə. Bıçağı da attım, çıxdım Şuşaya ortadan. Yorulmuşdum, gördüm verim məni, boğdum onu. Boğdum, güc gəlib, Allah verib onun gücü. Boğdum avtomatik, başdan biçim ya, elmə qorxaq millət. İki gün mani olmasaydılar, bütün Yerevan kaçmıştı. Babaların hesabını alkıştın bu yiğitlerimizi. Bunu pazarda satın bunlar. Bunu kazanın bunlar. Eşkol, hoş gördük sizleri. Can.
Bunu neyle bezelim yok, hepsi neyle. Can koyuyorlar uşaklar. Allah şefa versin gazilerimize. Allah memurlara insaf versin. Bunların haklarını yiyirler. Akşamınız hayır olsun, aziz konaklarımız. Hamımızın karşısında baş eğerim. Allah sizi var eylesin. Hemşe bu güzel toylar her evde, her bir obada kısmet olsun. O gün olsun böğü toyuna gelin inşallah. Eşen kardeşimi tebrik edelim. Ben burada sizlerden bir haş eylerim. Aziz bizim aksakallarımız. Bir dəqiqə şəhidlərimizi sükutun yad edirəm, xahiş edirəm. Xahiş edirəm artıq dərəcədə. Allah rahmet eylesin bütün şehitlerimize. Allah sizi var eylesin. Ben Esad-ı Nazim Tapdıqoğlu, Masal rayonuna. Ben konağa gelmişim. Ben gelmişim bugün kardeşimin balasının sünnetine. Allah o gün olsun ki, böyle toyuna gelin inşallah. Ben çok sevindim ki, ben birinci defa da burada. Ben 19 yıl hizmetim var. Hal-hazırda da şükür Allah'a alnım açıq, her yanda sözümü deyirəm. İndi hal-hazırda hərbi hissələrdə xidmətdəyəm. 777 sayılı hərbi hissədə. Ola bilər kimisə qohumu, əqrəbəsi, uşaqlar var, qardaşlarımız var. Hər zaman qulluğunda hazıram. Mən çox sevinirəm. Niyə sevinirəm? Alnımız açıqdır. Bütün dövlətlərdə, başqa bir dövlətlərdə bizim Azərbaycan xalqı alnı açıq gəzir. Əvvəllər başı aşağı gəzirdi, indi alnı açıq gəzir. Mən döyüşün 33-cü günündə yaralandım. Mən gözümü itirdim. Diz qabağım plastikdir. Bədənim qəlpədə, hamısı da var, hamısı da qalır. Mən yenə fəxr edirəm ki, mən xidmətdəyəm, hərbiçi qulluqçuyam. Mən burada dahi sənəkkarlarımızı görürəm. Allah onları var eləsin. Allah bizim aqsaqqallarımızı var eləsin. Aqsaqqallar varsa, din bərəkət onlardadır. Mən çox sevinirəm. Mən bir ilə yaxın qospitallarda yatmışam. Mənim atam bilməyib ki, mən yaralı olmuşam. Heç vaxt deməmişəm, evə qaydanda biliblər. Çoxdur sözümüz, mənim yanımda şəhidlərim olub. Qardaşım Mikalev Nahid olub. Döyüşün 33-cü gündə rəhmətə getdi. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Mən həmişə istəyərəm ki, bütün toylarda, məclislərdə birinci şəhidlərimiz yad olunsun. Həmişə də yad olunmalıdır. Çünki bax, burada durduğumuz kimin sayəsində adı? Bəli, var olasın əzizim. Var olasız. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə şəfa versin. Mən həmişə, mən həqiqətən də bugünlə çox fəxrlə, sevinclə gəlmişəm Gəncədən bura. Özüm Masaldayamam, özüm Gəncədə yaşayıram. Mən gəlmişəm, mənim qardaşımın balasını kiçik toyuna. Var olasın, var olasın. Allah sizi var eləsin. Allah sizi canınızı sağ eləsin. Yaşasın Azərbaycan. Yaşasın bizim xalqımız. Yaşasın Azərbaycan xalqı. Eşq olsun Azərbaycana. Öpürəm hamınızı. Çox sağ olun bizə söz verdiyiniz üçün. Mən də yenə Nazım qardaşım dediyi kimi Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Allah əskərlərimizi qorusun. Həməşə bu elə obaya belə xeyir işlərə gələk. Erşən qardaşım, düzdür, başın qarışıqdır, başa düşürük. Əgər mümkündürsə, Erşən qardaşım,
Buyurarsan bura. Elşan. Elşan olmadı. Eşitti kardeşim. Aa. Bunlar muharbeden sıkışalım. Tezeli gel buram. Elşan kardeşimiz başı karışıktı konaklarına. Problem yoktu. Üreği buradadı. Gelir inşallah. Gene de dediğim kimi bu ila obaya hemşe hayra gelay. Elşan'ı bir üreyden algışlayak. Kardeşim büyüm meclis sizin meclisdir. Dedim ürek sözlerimizi. Kardeşim Nazim de dedi. Allah günü gün olsun babu kafya bu ele obya hemen kişinin bir Müslüman olur da belə de olurlar, olurlar daha doğrusu la maşallah. Ha, maşallah bir zvottu belə götürende el hemşe belə bura bu ele obya toya toya şenliğe gelay, günü gün olsun Elşan kardeşim. Onların toyunda iştirak eləyək. Bizi dəvət eləyəsiniz bəbəli onların toyu üçün. Əskərlik üçün yola salanda inşallah Allahın köməkliyinə birinci əskərlikdir. Sonra da toyuna dəvət eləyəsiniz. Çox sağ olun, var olun, Allah canınızı sağ eləsin. Nazım kardeş, Allah sizi var eləsin. Allah sizi həmişə belə uca eləsin. Mən Hüseynli Həsənin atasıyam. Mənim oğlumla 777 sayılı hərbi hissənin manga komandiri olub. Onlar 42 şəxsi heyətinə bilirsiniz də. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Mən elə bir gürültülü alqışlar istəyirəm ki. Bu dağılsın he bura, dağılsın. Biz Azərbaycan xalqı olaraq öz ordumuzla fəxr eləyirik. Allah bizim ordumuzu qorusun. Allah bax belə igid qəhrəmanlarımızı qorusun. Necə ki mən oğlumla fəxr eləyirəm. Mənim oğlum da o 42 özdə 777 sayılı hərbi hissə böyük bir necə deyim, biraz böyük bir qəhrəmanlıq göstəriblər. Bəli. Allah bütün yerində deyirəm şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah dövlətimizi qorusun, Allah millətimizi qorusun və biz fəxr edirik ki sizin kimi bizim igidlərimiz var, bizim qardaşlarımız var. Eşən buyur. Çox sağ ol Eşən. Allah hər qafiyə toy şadlıq qismət eləsin. Toy olmaq üçün də gərək əmnamanlıq olsun, rahatçılıq olsun, sakitçilik olsun ki o toyu toyda bir ürək şad olsun. O əminamanlığa görə biz bu oğullara borcluyuk. Alqışlayaq onları. Var olun. Əhsən sizə. Çox sağ olun. Əziz dostlar, bir var hərbiçi, bir var Nazım hərbiçi, ora girib nəzmətin kimi. O... Bir də var hərbiçi, vətənbərbər hərbiçilər. Başqa şey idi bunlar. Azan vaxtıdır, saxlayaq, sonra elsin oxuyar. Ordu haqqında inşallah. Əyləşin zəhmət olmasa, azana görə saxlayırıq. 5 dəqiqə, rahat olun. Çünki azan əmrdir. Böyük oyuna gələk. Allah bizə o günü qismət eləsin. Çox sağ olun. Seyid ağa, başıma dönün, buraya. Allah mübarək eləsin. Eyşəyin göz olsun. Hacı Allah var eləsin sizi. Mən bir əvvəla hərbiçi qardaşlarımıza minnətdarlığımı bildirirəm. Allah var eləsin. İndi mənə də qismət olub Füzulidən düşüşə qədər ordu əsgərlərimizin qulluğunda dayanmışam. Bacardığımız qədər, yəni gücüm nəyə çatıb qulluqlarında durmuşam. Hala xoşlar olsun. Allah şəhidlərimizin o dünyasını versin, qazilərimizin də Allah şəfa versin. Sağ olun. Şəhidlər bizim başımızın tacıdır. Şəhid, başıma dönün.
təbrik edirəm. Allah qismət olsun. Həmin vəzifədən yerləyək. Alışan da alqışlayım qazımızı.